Ermənistan Zəngəzura saatlı bomba yerləşdirir. Regionda nələr gözlənilir? Azərbaycanda ötən ilin bu günləri gündəmdə olan əsas məsələlərdən biri Qarabağın sülh məramların nəzarətindəki hissəsində suverenliyimizin bərpa edilməsi idi. 2023-cü ilin sentyabrın 19-20-sində keçirilən antiterror əməliyyatlarından sonra bu missiya uğurla yerinə yetirildi. Xankəndi, Xocalı, Ağdərə və digər ərazilərdə Azərbaycan bayrağı qaldırıldı. Hazırda isə əsas müzakirə mövzusu Naxçıvanın Kərki və Qazağın 7 kəndinin qaytarılması, həmçinin Zəngəzur dəhlizinin açılmasıdır. Maraqlıdır, hazırda reallaşması çətin görünən bu məsələlərin talihi necə olacaq? Mövzu ilə bağlı Global Infoza danışan politoloq Samir Hümmətov deyib ki, son 4 il ərzində xəyal etdiklərimiz reallaşdı. Bu, təsadüfü deyil, uzun müddətli strateji hədəf idi. Ərazilərimiz işğaldan azad edilib, suverenliyimiz bərpa edilib. Naxçıvanın Kərki və Qazağın 7 kəndinin azad edilməsi mühüm hədəfdir. İravan Cahd 4 kəndi qaytaracağını deyir, Cahd da prosesdən yayınır. Ermənistana qarşı 3-cü qüvvələrin basqın mexanizmi işə düşməsə, rəsmi İravanla dil tapa bilərik. Çox təəssüf ki, dünyanın müxtəlif gücləri Ermənistanı sülhdən yayındırmağa çalışırlar. Lakin Azərbaycan ilkin mərhələdə Qazağa bitişik 4 kəndin qaytarılmasını zəruri hesab edir. Politoloq qeyd edib ki, aprelin 5-də Brüsseldə baş tutacaq Ermənistan, ABŞ, Avropa İttifaqı üç tərəfli görüşü maraq və tərəddüdlə gözlənilir. Görüşün təhlükəsizlik məsələləri ilə bağlı olmadığı deyilir. Söz gedən görüşün nəticələri haqda yalnız oradakı danışıqlardan sonra konkret nəsə demək olar. Rəsmi Bakının bu görüşə münasibəti o qədər də isti olmadı, çünki hər belə görüşdən sonra Ermənistan sülh prosesindən yayınır. Hümmətov xatırladıb ki, Fransa, Hindistan, Ermənistanı silahlandırır. Yunanistan, ABŞ və İran açıq şəkildə dəstək verir. Ümumiyyətlə, Bakı və İravan arasında proseslərə müdaxilə olmazsa, Azərbaycan qısa müddətdə 8 kəndi geri qaytara bilər. Həmçinin Zəngəzur dəhlizinin açılması istiqamətində müsbət dinamika müşahidə olunur. Lakin tam əksini müşahidə edirik. Ermənistan sərhəddə qoşun hərbi texnika yığır, hücum mövqeləri hazırlayır. Beynəlxalq aləmdə də guya Azərbaycanın hücum edəcəyi fikri yaradır. Reallıqda isə belə bir plan yoxdur. İravan ikili oynayır, qarşıda regionu olduqca mürəkkəb dövr gözləyir.